mm -hmm. 10 il keçir ayrılığımızdan dağ boyu da 10 il Sənnən gözəllər unuduldu məndən cavanları bitirdi şandı Dön bir vaxt tarixə nə məcnun bu qədər cav gətirdi nəcaran bu qədər dözdü Güllə vuran etdilər sevanların öldüsünü Maşiklərinin ürəyinə sıxdılar ayrılığın amansız gülləsini soklu paniterdiyimdən yaşamadı yaralı əsgərlər nə məcnunu nə çaramı nə də qərharı qaldı yarağrı olsa da bir mən qaldım sevənlərin ordusundan bir mən qaldım qalmasına amma səndən sonra həsrət qaldım aşığa həsrət qaldım gecələri hər kəs kimi vaxtında yatıb səhərləri hər kəs kimi vaxtında oyanmaya Hasrat qaldım şanlanmaya, gülməyə, hasratından hər gün olur edərkən hasrat qaldım bir dəfə yorulmaya. Bəzən şübhədir amı rəhməndəş olmağınə ki, bu şəhərdə hər şey dəyişildi. Nə o köhnə binalar qaldı, nə o köhnə sevdalar. Nə tamamnasız yoldaşlıqlar, nə pulum işləmədi dostluqlar. İllər suç məxub getdi. Sənlə daxil olmaqla hər şey dəyişildi. Və bir həqiqətdir ki, bu ilk yoldaşı kimi eşkinə sadəcə dəyişməyən. Birmən qaldım cəvəmlərin ordusunda. Birmən. Birmən ol olsun. Birmən. Bir tonight Bəzən düşünürəm ki, nə zamansa səni unutmaq mümkün olacaq mı? Yox, olmaz, ola bilməz, olmayacaq, olmamalıdır. Sənə aid olan könül sarayımda başqası qala biləcəkmi? Yox, qalmaz, qala bilməz, qalmayacaq, qalmamalıdır. Dünən dərziyə getdim. Həsratından bir pəncə qidirdim özümə. Xəyanətin kimi bu da yaraşmadı mənə amma olsun. Kasiblər yaraşanı deyil, tapdığını yeyər. Az qalan da namərt çürəyi yox, öz dərdini yeyər. Deyirlər başının divarı çubulan şahid soyulur. Səncədən günçin saçdı üstü başıma. Mən şahid çaılmadım mı? Yəni sən getdin də mən ölmadım mı? Öldüm, gülüm, öldüm. Qalan sadəcə arsız cismimdir. Səncədən gün çiçəyi şey qoftarşı şey. bir tüstüm bir də ruhum nə dayanar bu həsrətə nə dayanar hər nə mərətdirsə bu yazdığım bu da dayanmadı bu da bitdi yenə bir mən qaldım hançasında ayrılığın bir mən bir mən qaldım cıvanlarım ordusunda bir mən